اللهم صل وسلم على الرسول وآل النبي العظيم. On birinci imamımız Həsən Əskəri aleyhisselam yaşadığı dövrlə əlaqədar olaraq demək olar ömrünü İslam marifinin düzgün təlimi, sadə löv, çaşqın və ya azğın adamların irad və şübhələrini cavablandırmaqla keçirib. O zaman özünü alim güman edən İshaq Kindi adlı bir şəxs, Quranın bir sıra ayələrinin bir-birinə zid və ya uzlaşmadığı haqda kitab yazıb onu yaymaq fikrinə düşür. Elə bu zaman İmam Həsən Əskəri əleyhissalamın səhabələrindən biri neçə kəlmə ilə onu bu fikirdən daşındırır. Ey hörmətli alim, bildiyiniz kimi mən neçə illərdir sizin tələbənizəm. Olarmı son zamanlar Qur'ana dair yazdığınız kitab haqda bir qədər danışasız? Bəli, əlbəttə. Sən mənim yaxşı tələbələrimdənsən. Lakin kitabı hələ tamamlamamışam. Bir də ki, istərdim onu əvvəl alim və elm əhlinə göstərim. Sənə and verirəm Allaha. Əgər yanınızda hörmətim varsa, elə indi bu barədə bir qədər məlumat verəsiz. Mən bu kitabda Qurandan nəzərimə ziddiyyətli görünən və bir-biri ilə uzlaşmayan surə və ayələri toplamışam. Məsələn, bir ayədə deyilənlər başqa yerdə tam fərqli olaraq bəyan edilir və əvvəlki ilə düz gəlmir. Bunlar Quranda ziddiyyət və anlaşılmazlıqlardan irəli gəlir. Üzr istəyirəm. Ağlıma bir şey gəldi. İcazə verin soruşum. Buyur oğlum, de görüm ağlına nə fikir gəlib. Deyirəm Qurana agah olan bir şəxs sizin fikirlərinizlə razılaşmaya bilərmi? Bəli, mümkündür. Hətta ola bilər Quran sahibi mənim düşünmədiyimi qəsd eləmiş olsun. Hətta sizin fikirləriniz səhv olsa belə? Nə dedin? Bir də təkrar elə. Deyirəm, indi ki oxucular bir sıra ayələri zid və anlaşılmaz hesab edirlərsə, hansı biri öz fikrinə tam bəraət qazandıra bilər? De görüm, bunları kim sənə öyrədib? Birdən ağlıma gəldi. Xeyr, bu sənin fikrin deyil və heç vaxta ola bilməz, bala. Mən sənin səviyyəni bilirəm. Sən Allah, de görüm, bunu kimdən öyrənmisən? İmam Həsən Əskəri əleyhissalam mənə tapşırmışdı ki, yeni kitabınla bağlı sizinlə söhbət eləyim. Bax, indi doğru dedin. Bunu yalnız imam söyləyə bilər. Onda bir od qala, bu kitabı yandıraq. Çünki onun sadə lövləri azdırmaqdan başqa bir faydası olmayacaq. Bu sözdən sonra İshaq Kindi böyük həvəslə yazdığı əsərini bir kəsin əlinə düşməmiş oda atıb yandırdı. Bu isə İmam Həsən Əskəri əleyhissalamın uzaq görənliyi və müdrikliyi sayəsində baş verdiyi və neçə kəlmə ilə özünü alim sanan İshaq Kindini qanı elədi.